Baş prokurorluqda ümumilli lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü münasibəti ilə tədbir keçirildi. Tədbirdə Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyev, millət vəkilləri, prokurorluq əməkdaşları və başqaları iştirak etdilər. Tədbirdə açılış nitqi ilə çıxış edən baş prokuror Kamran Əliyev Ulu Öndərin həyat və fəaliyyətindən söz açdı. Bildirdi ki, Ulu Öndərin tək Azərbaycanda yox, keçmiş SSR ərazisində də tarixi xidmətləri olub. SSR iqtisadiyyatının tənəzzül etdiyi bir dövrdə Heydər Əliyevin xidmətləri nəticəsində Baykal-Amur magistralının tikintisi başa çatdırıla bilindi. 1984-cü ildə Ulu Öndər Heydər Əliyev Baykal-Amur magistralına gəlmişdi və 10 gün orada əzəmiyyətdə olmuşdu və Rusiya prezidenti Vladimir Putin də dediyi kimi həmin dövrdə SSR-nin iqtisadiyyatı artıq tənəzzülə gedirdi və 1974-cü ildə başlanılmış o Baykal-Amur magistralı çox strateji bir nəqliyyat dəhlizidir və bütün Sibiri və uzaq şərqi Çin Xalq Respublikasını, o bölgəni Avropanın, Rusiyanın, Sovetlər, keçmiş Sovetlərlə birləşdirən bir nəqliyyat arteriyasıdır və onun başa çatdırılması məhz onun xidmətləri nəticəsində baş vermişdir. Dahi şəxsiyyət kimi o Azərbaycanın bax bu gününü görürdü. Tədbirdə çıxış edən millət vəkili Sadiq Qurbanov da həmçinin Ulu Öndərin uzaq görən siyasətindən Azərbaycanın inkişafı naminə gördüyü işlərdən söz açdı. Tədbir Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən filmin nümayişi ilə davam etdi.